Komalbank tətbiqini ilk dəfə işə saldıqda daxil olma ekranı ilə qarşılaşdıq. Eğer hesabımız yoxdursa, qeydiyyat bölməsindən özünüzə yeni hesab aça bilərik. Detallarımızı yazdıqdan sonra daxil oluruq və Komalbankın əsas pəncərəsi qarşımıza çıxır. Burada onlayn ödənişdə QR kod oxuya və şirkət haqqında ümumi məlumat ala bilərik. Menyudan isə hesabınızla, necə qənaət edəcəyinizlə, bonuslarınızla bağlı məlumat ala və ya çıxış edə bilərsiniz. Hesabın bölməsində sizin hesabınızla bağlı detallar göstərilir. Necə qənaət edək bölməsində sizə qənaət etməyinizlə bağlı bir video çarx göstərilir və məlumat verilir. Və sonda bonusların bölməsində isə siz nə qədər bonus əldə edəcəyinizi hesablaya bilərsiniz. Həmçinin əsas pəncərəsində dəstək bölməsi vardır ki, burada sual təklif və iradlarınızı bizə bildirib göndərə bilərsiniz.